təyinat məhkəsində hələ bir yerdə oturub. Ona görə də o əhaliyə deyək ki, bunlar hesabat vermir. Heç bir məsuliyyət də daşımırlar. Bax, rayonların icra hakimiyyətləri. Bunlar necədir? Bunlar heç bir məsuliyyət daşımırlar. Çünki yuxarıdan təyin olublar. Əhaliyə heç bir hesabat vermirlər. Bunlar bilir ki, bunlar haqqında bir hər hansı bir məlumat prezidentə çatsa, prezident tədbir görə bilər. Əks halda heç kəs bunu aşağıdan çıxarda bilməz. Azərbaycanda seçkilər antidemokratik şəraitdə keçirildiyi üçün xalqa hesabat vermək məsuliyyəti daşımırlar. Bu fikirləri Kanal 13-ə müsahibəsi zaman Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev bildirib. Deputat bütün hallarda xalqın yanında olmalıdır. Onlar təyin olunduqları üçün bilirlər ki, prezidentdən başqa heç kim onlar haqqında tədbir görə bilməz. Ona görə də əhaliyə hesabat vermirlər deyə bildirib. Azərbaycanda seçkilərin necə keçirdiyini siz yaxşı bilirsiniz ki, mən də düşünürəm ki, indi insanların hüquqları var, istənilən adam istənilən yerdən haqqı, o hüquqı var, namizədliyini verə bilər. Amma yerli adamlar bu prosesi daha yaxşı bilirlər. Yerli problemləri yerli adamlar. İndi elə sizdə var yerli adamdır. Məsələn, mən Xaçmada gedirəm, onda şikayət edirlər. Onların deputatı var, o qadın o da getmir, heç o birisi kişi də getmir. Deputatlar belədir ki, bir var xalq bunları seçsin, sərsünlə hesabat versin. Bəli. İndi baxıb görürsən ki, bu ölkədə seçkilər hamısı antidemokratik şəraitdə seçilirlər bu adamlar. Hamısı demək olar, əksər, böyük əksəriyyəti. Ona görə buna hesabat verməyə də məsuliyyət daşımırlar. Ki, hesabat versin. Deyirəm, mən daha çox bu zonu, bu şimal zonasına gedirəm. Məsələn, görürəm də insanlar nə qədər şikayət edir. Siz başqa bölgələr olsun. Bir, ikinci də bu su məsələsi filandır, açıqı deyin. Bunu verəcək hökumətin qurumları var. Deputatın vəzifəsi odur ki, dinləsin, araşdırsın, məsələ qalsın. Yəni, deputat su verən deyil. Deputat bütün halda xalqın mənafiyyədən çıxış eləməli. Onun yanında olmalı, xalqın yanında olmalı. Amma bir də var ki, deputat eləsi var, heç getmir. Əziz yenə saatində heç olmasa gedir. Eləsi var, məsələn, mən xaçmazı gedirəm, onu heç getmir. Eşdiyiz, bax, belə bir şeylər də var. Təyinat nəticəsində hələ bir yerdə oturub, ona görə də o əhaliyə deyək ki, bunlar hesabat vermir. Heç bir məsuliyyət də daşımırlar. Bax, rayonların icra hakimiyyətləri. Bunlar necədir? Bunlar heç bir məsuliyyət daşımırlar. Çünki yuxarıdan təyin olublar. Əhaliyə heç bir hesabat vermirlər. Bunlar bilir ki, bunlar haqqında bir hər hansı bir məlumat prezidentə çatsa, prezident tədbir görə bilər. Əks halda heç kəs bunu aşağıdan çıxarda bilməz. Yerli paşalar nə istəyirlər edir. Deputatlar buna görə 5 il seçilib sakitcə dururlar. Bir iki ləhbət deyirlər. Durur burada. Amma deputatın borcu vəzifəsi bir tərəfdən qanunverici hakimiyyətlə məşğul olmaqdır. İndi biz də baxaq görə, tərkibə baxaq. Bu qanunla işləyə biləcəyi nə qədər faiz var? Qanunla işləyə biləcəyi yoxdur, adam azdır. İkinci tərəfdən də insanların hüquqlarını müdafiə edən o problemləri qaldıran görə nə qədər adamlar var? Təəssüflər olsun ki, deputatların böyük əksəriyyəti də xalqın yanında deyil.